Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu emma ba'd. Okuyacağımız kitap Şeyh Muhammed İbrahim el-Hamed Hafizahullah'ın yazdığı bir kitaptır. Ehl-i Sünne ve'l-Cema'nın akidesi. Ve bu kitaba Şeyh İbn-i Baz Rahimullah təqdimat yazıb ve herkese de bu kitabı okumağı ve bu kitabdan faydalanmağı nəsiyyət edib faydasının büyük olduğuna göre. Şeyh burada buyurur ki, Məfhumul Aqidəl İslamiyyə İslam əqidəsinin məfhumu, İslam əqidəsinin anlamı. Birinci, tərifül əqidə, əqidənin ümumi anlamı, əqidə sözünün ümumi mənası nədir? Hiyəl imanul cazim vəl hukmul qati' əlləzi lə yətətarraqu iləyhi şəkkun. Qəti şəkildə bir iman, qəti şəkildə olan bir hökmdür, hansı ki ona heç bir şək yönəlmir və bu da insanın inanması və qəlbinin, yəni inanaraq qəlbinin bağladığı bir şeydir. Yəni inanaraq, qəlbini bağlayaraq onu bir məzhəb və din tutması, seçməsidir. Onun səhih olub olmamasına məhəl qoymadan. Yəni bu ümumi mənasıdır. Və o ki qaldı Əl-Aqidətul İslamiyyə, İslam əqidəsi hiyəl imanul cazimu billahi və mələikətihi və kutubihi və rusulihi və yevmil axiri və qədəri xeyrihi və şerri. Qəti şəkildə olan imandır. Qəti şəkildə Allaha, mələklərinə, kitablarına, rasullarına, qiyamət gününə, qədərə, onun xeyrinə və şərrinə iman gətirməkdir. Və bi kulli mə cəə fil Qur'anil kərim və sünnəti səhihə min usul dini və umurihi və əxbarihi və mə əcmə aleyhi sələfü salih. Və həmçinin Qur'anda və səhih sünnədə gələn dinin əsaslarına, dinin əmirlərinə, xəbərlərinə və salih sələflərin icma etdiyi hər bir şeyə qəti şəkildə iman gətirməkdir. Və təslimu lillahi tə'alə fil hukmi vəl əmri vəl qadəri vəl şər'i vəli rasulihi sallallahu aleyhi və səlləm bit ta'ati vəl təhkim vəl ittibə. Allah Teala'ya hökümdə, əmirdə, qədərdə, şəriətdə təslim olmaqdır və Peyğəmbərinə sallallahu aleyhi və səlləmə itaətdə, ona mühakimə olunmaqda və tabiçilikdə təslim olmaqdır. Və üçüncü, əqidə elminin mövzuları. Əl-Aqidə, biməfhumi əhl-i sünnəti vəl-cəmaə. Əhl-i sünnə vəl cəmaənin məfhumuna görə əqidə, tövhid, iman, İslam, qeyb məsələləri, qədər və qəti hökmlərin əsasları və sələflərin əqidə məsələlərindən icma etdiyi işlər, Əl-vələ vəl-bəra, dost və düşmən məsələləri və sahabələrə qarşı vacib olan mövqi və həmçinin möminlərin analarına qarşı, yəni olan mövqini əhatə edən elmin adıdır. Və bura daxildir kafirlərə, bidət əhlinə, hava əhlinə və digər dağıdıcı məzhəblərə, azdırıcı firqələrə rəddiyə vermək, rəddiyələrin olunması və onlara qarşı
mövqe və həmçin digər bəhsləri, mövzuları özündə əhatə edən bir elmdir. Dördüncü, əqidə. Əhl-i sünnə və cəmaəyə görə əqidə elminin adları. Əqidə elminin adları. Birinci, əl-aqidə, vəl-i'tiqad, vəl-aqaid. İkinci, ət-təvhid. Üçüncü, əs-sünnə. Yəni, kitablar yazılıb sünnə adında və içindəki əqidə məsələləridir. Deməli, həmçinin əqidənin adlarından biri əs-sünnə və dördüncü əş-şəriə. Əş-şəriə, şəriət kitabı, hansı ki adı şəriət gedir, yenə içindəki məsələlər hamısı tövhid, əqidə məsələləridir. Beşinci əl-iman. Altıncı usulü-din av usulü-diyanə. Yəni burada zikr olunan adlar əqidə elminin adları sayılır. Beşinci, əhl-ü sünnəti vəl cəma'a. Əhl-ü sünnə vəl cəma'a onlar kimdir? Yəni, kimdir onlar? Onlar, mən kənə alə misli mə kənə aleyhin nəbiyyü sallallahu aleyhi və səlləm və ashabu və humul mütəməssikunə bi sünnəti nəbiyyü sallallahu aleyhi və səlləm. Onlar, Peyğəmbər sallallahu aleyhi və səlləmin və sahabələrinin üzərində olduğu işlərdən möhkəm yapışanlardır. Yəni, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən möhkəm yapışan kimsələrdir. Yəni, onlar sahabələr, tabiinlər, hidayət imamları, onlara tabi olanlar. وَهُمُ الَّذ۪ينَ اِسْتَقَامُ عَلَى الْاِتِّبَى Və onlar, yəni əhl-i sünnə və cəmaə, tabiçilik üzərində doğru düzgün gedənlərdir. Onlar harda olmasına, hansı vaxtda olmasına baxmayaraq, bidətdən, bidət əməllər çıxartmaqdan uzaq olanlardır və onlar qiyamət gününə qalan bir dəstədirlər. Qiyamət gününə qədər onlar o dəstə olacaqdır. Və summu bidəlik, yəni onların bu cür adlanması, əhl-ü sünnə adlanması Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə mənsub olduqları üçündür. Vəl cəma'a isə əhl-ü sünnəti vəl cəma'a, yəni onlar sünnədən, yəni Peyğəmbər s.ə.v-in sünnəsi üzərində cəm olduqlarına görədir. Yəni onların hamısı zahirən və daxilən sözdə, əməldə və etiqadda sünnədən götürdüklərinə görədir. Yəni, sünnə üzərində cəm olduqlarına görə onlara əhl-ü sünnə vəl cəma'a deyilir. Onların digər adları da vardır. Əhl-ü sünnə vəl cəma'anın digər adları, hansı ki onunla tanınırlar. Onlardan birincisi əhl-ü sünnə vəl cəma'a, ikinci əhl-ü sünnə, üçüncü əhlül cəma'a, dördüncü əl cəma'a, 5-ci əs-sələf-us-salih, 6-cı əhlül-əsar, 7-ci əhlül-hədis, 8-ci əl-firqatun-nəciyə, 9-cu əd-daifətul-mənsura, 10-cu əl-əhlül-ittiba, əhlül-ittiba. Bununla kifayətlənir. Və sallallahu aleyhi nəbiyyə Muhammed və alə əlihi və sahbihi və səlləm.